çox yaşa. Əsl çay ləzzəti çempionlar. Pasta del Capitana. Təbiətdən gələn sağlam beyazlıq. Brizel. Həyata gənc və sağlam gözlərlə baxın. Play Arena. Uşağınızın sağlam inkişafı. Hər şey azdan başlayır. Elə həyatınızı da azdan dəyişdirməyə başlayın ki, qısa bir zamanda onun necə dəyişdiyini görəsiniz. Ətrafınızdakı hər şey, sizinlə baş verən bütün hadisələr hamısı elə sizin özünüzdən başlayır. Özünüzü dəyişin ki, ətrafınız da və ətrafınızda baş verən hadisələr də dəyişsin. Xoş gördük. Xoş gördük sizi. Sözün açıq, süni mayalanma termini əslində biraz düz olmasa da, bu daha çox yardımçı nəsli artma texnikaları deməkdir. Amma məsələnin belə bir tərəfi var ki, kimlərin yardımçı nəsli artma texnikalarına ehtiyac olur? Bir çox insanın, amma bəzi insanların bunların özlərinin genetik problemləri olur ki, bu problemlər özü özlüyündə bunların uşaq sahibi olmasına əngəl olur. Görəsən, biz bunları yardımçı nəsli artma texnikalarıyla uşaq sahibi eləyərkən, atada, anada olan və ya yenidən əmələ gələn müəyyən mutasiyaların uşağa keçmə ehtimalı varmı? Yoxsa kim istəyər ki, öz övladını, hələ bu qədər əziyyət çəkmiş övladında hansısa bir genetik problem olsun ki, bu genetik problem də bu uşağın həyatını çox ciddi təsir göstərsin. Əlbəttə, kəs-kəs bunu istəməz. Hər kəs istəyər ki, onun sağlam və hər şey yerində bütün tamamilə tam bir insan formalaşacaq bir övladı olsun. Amma bildiyimiz kimi, bunu həmişə əvvəlcədən söyləmək mümkün deyil. Ancaq texnologiya yerində durmur və müəyyən yeni xəbərlər var. Biz qonağımıza keçmədən əvvəl sadəcə onu söyləmək istəyirəm ki, süni mayalandırma metodu tək evlad sahibi olmaq, yəni sonsuzluqla mübarizə üçün yox, eyni zamanda bəzi hallarda zəruridir və bax, bu hallar haqda istərdim ki, qonağımız danışsın və hal-hazırda Mərkəzi Klinikanın Qadın Mərkəzinin rəhbəri, süni mayalandırma laboratoriyasının müdürü tibb elmləri namizədi ginekoloq Mahirə xanım İsmailovanı dəvət eləmək istəyirəm. Hoş geldiniz. Siz həm də kolleq olmuşsunuz. Bəli, bərabər çalışmışıq. Birlikdə işləmişik. Sözün açığı ilk əslində süni mayalamaları biz birlikdə eləmişik. Bərabər eləmişik. Bərabər çalışmışıq. Biz biraz o işlərin də bir balaza uzaq qalmışıq. Başqa işlərlə məşğul oluruq. Daşlar burasına çıxardırıq, amma Mahirə xanım hələ də o fəaliyyətə var. Yəni, kişi faktorları olanda təbii ki, Vasif doktor bununla məşğul olurdu. Biz bərabər bu sahədə böyük işbirliyimiz olurdu. Çox danışmışıq, ümumiyyətlə, süni mayalandırma, yəni yardımçı nəsil artırma texnologiyalarının üstünlüyü barədə. Amma bu mövzuya toxunmamışdır. Söhbət konkret olaraq ola biləcək xəstəliklərin qarşısının alınmasıdır. Nə deyə bilərsiniz bu halda? Mahirə İsmailova, tibb elmləri namizədi, mama ginekoloq. 1994-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 1995-ci ildə Respublika Doğum Evində internatura keçib. 1996-cı, 2001-ci illərdə Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunda elmi işçi, 2001-ci, 2007-ci illərdə Mərkəzi Klinikada Qadın Mərkəzində mama ginekoloq işləyib. 2001-ci ildə Türkiyənin Dr. Tahir Burak Qadın Hastalıqları Eğitim və Araşdırma Xəstəxanasında, 2008-ci ildə İstanbul Alman Xəstəxanasında və Baxçıcı Klinikasında yardımçı reproduksiya texnologiyaları üzrə profesional təlimlərdə iştirak edib. 2007-ci ildən Mərkəzi Klinikanın Qadın Mərkəzinin rəhbəri vəzifəsində çalışır. Ümumiyyətlə, bilirsiniz ki, süni mayalanma sonsuzluğun müalicəsinin bugün bir nöqtədə duran müalicə üsullarından biridir. Bu haqda çox danışılır, bu üsul necə tətbiq edilir. Həm kişi sonsuzluğunda, həm qadın sonsuzluğunda çox bu saat geniş dünyada tətbiq olunan üsul, müalicə üsullarından biridir və ən effektiv üsuldur. Çünki bilirsiniz ki, ümumiyyətlə, sonsuzluğun müalicəsində yəni 100% nəticələr dünyada hələ ki əldə edilmir, amma müalicə növlərinin arasında ən effektiv, ən çox effekt verən üsullardan biri də həmin bu yardımçı reproduktiv texnologiya, ya da ekstra korporal mayalama, daha çox bizim xalq arasında buna süni mayalama deyilir. Amma bugün dünya təbabəti daha da geniş inkişaf edir və bu sahədə də həmçinin. Yəni, bugün artıq adi süni mayalama deyil, yəni ki, qadın və kişi hüceyrəsini birləşdirir,
geliştirerek laboratoriya şəraitinde daha sonra həmin embriyoları kadının uşaqlığına yeridilmesi kimi bir, bilirsiniz ki, bir üsuldur. Ama bu üsul daha da bir bugün təkmilləşib, inkişaf edib ve artık bu üsulla biz təkcə sonsuzluğu deyil, bir çox genetik xəstəliklərinin qarşısını ala bilirik. Düzdür, son illər hamiləlik dövründə biz bunları bilirdik. Yəni, hamiləlik 12-ci həftəsində ikili tez, 16-cı həftə üçlü amniosintez, yəni bu üsullarla biz bu xəstəlikləri aşkar edə bilirik. Amma bu artıq qadın hamilə qalır və təsəvvürün ki, 3 və artıq 4 aylıq bir hamiləlikdir və hamiləliyin bu həftələrdə pozulması həm etik cəhətdən təbii ki, bu canlıya qarşı, yəni mən düşünürəm ki, bir haksızlık olur. Diğer taraftan ise kadının organizmine çok ciddi zarar verir. Yani büyük hamileliğin büyük demeli haftalarında abortların hamileliğin sonlandırılması çok büyük fesadlar verebilir. Bunun bu bakımdan tabii ki süni mayalama sırasında preimplantasyon genetik diagnostikanın rolu yani yeri əvəz olmazdır yani. Ümumiyyətlə bu aynı zamanda hem tibbi hem de etik məsələdir. Çünkü artık müəyyən qədər formalaşmış bir dölə insan necə deyirlər mehrini salır və o aslında bir insandır da, o indi anasının qarnında da olsa o bir insandır, övladdır və ona insanın bəzən əli gəlmir həqiqətən eləməyə və amma bu qərarı deyirəm ki insan Allah Teala heç vaxt insanı belə şeyindən imtihan eləməsin. Daha əvvəldən xəbər olmaq bu daha vacibdir. Bəs prinsip olaraq bu ümumiyyətlə mən başa düşdüyüm qədərlə heç bu embriyonlar ana bətnində köçürülmədən əvvəl artıq bu embriyoda hansı xəstəliklərin olduğunu bilmək olar. Prinsip olaraq bu necə həyata keçirilir? Bu necə həyat keçirilir? Mən ümumiyyətlə kısa süni mayalama necə icra edilir? Bu haqda ki, bir məlumat vermək istəyirəm. Normalde hamiləlik necə baş verir? Yumurtalıqda folikul, yəni onun içində yumurta hüceyrəsi olur. Daha sonra o, həmin bu fimrela vasitəsilə uşaqlıq borusuna keçirir. Burada mayalama baş verir və daha sonra mayalanmış yumurta hüceyrəsi uşaqlıq borunun keçiriciliyi hesabına uşaqlığın içinə yer edilir və burada divarına implantat. Yəni normalde belə baş verir deməli mayalama. Yəni yumurta burada əmələ gəlir. Burada mayalanır ve ondan sonra hareket eliyle gelir. Hareket eliyle gelir uşaqlığın içinde. Ama hareket eliyle bir hüceyre olur, iki hüceyre, iki olur, dört hüceyre. Bölünür, yani olur evvel iki, sonra dört, sonra sekiz, sonra olur kompakt, sonra blast olur. Yani onun mərhələləri vardır, həmin hüceyrənin. Bu zəncirin, yani müəyyən halqalarının pozulması nəticəsində sonsuzluq baş verir. Yəni ki, borular yoxdur və yaxud da yumurtalıqda yumurta yetişmə prosesi pozulur və yaxud da uşaqlıqda bir problem və yaxud da ki, kişilərdə sperma hüceyrələrində bir hərəkətində, sayında dəyişiklik və yaxud da heç yoxdur azospermiyada. Yəni bu hallarda təbii yolla hamiləlik baş vermir. Biz süni mayalamanı, ekstra karbon mayalamanı necə icra edirik? Deyək ki, boru bağlıdır. Biz folikulda yumurtalıqda xüsusi dermanlar tətbiq etməklə folikullar yetişdiririk və bir çox xəstələrimiz elə düşünür ki, bir kəsik əməliyyat aparılır, yəni bu yumurtalar oradan götürülür. Amma mən sadəcə olaraq belə bir şey də gətirmişəm, yəni bu xüsusi bir iğnədir. Bunu belə aça biləriksə. Buna deyilir, yumurtaları toplamaq üçün xüsusi bir iğnədir bu. Həmin bu iğnə vasitəsilə heç bir kəsik aparmadan uşaqlıq yolu vasitəsilə həmin iğnə qarın boşluğuna yer edilərək həmin bu folikullardan yumurta hüceyrələri xüsusi cihazın təbii ki kömək ilə toplanılır. Toplanılan həmin hüceyrələr artıq verilir embriyoloqun əlinə, embriyoloji laborator, orada dəyərləndirilir. Həmin hüceyrələrdən ən yaxşıları seçilir. Eyni gündə həmin qadının həyat yoldaşından sperm ekulatı alır və onların içində də sperm hüceyrələri yenə seçilir. Fürsətdən sonra bu halda deməsən bəzən azospermiyalar olur. Yəni vasitə doktor bu sahənin yəni çölə sperma çıxmır. Sperma çıxmır. Onun da öz üsulları var. Onda biz uroloq həmkarlarımıza müraciət edilir və onlar xüsusi əməliyyat üsulları ilə MESA testlə həmin o xayalardan həmin o sperm hüceyrələrini əldə edərək bizə yəni embriyoloji laboratoriyaya verirlər. Burada mayalanma gedir. Qadın və kişi hüceyrəsi, sperm hüceyrələri birləşdirilir, mayalanma yəni baş verir. Əmələ gələn həmin o embriyon 3 gün ərzində inkubatorda saxlanılır və hər gün o embriyoloq tərəfindən oxunulur. Yəni ki, hər gün izlənilir və doktor dediyi kimi əvvəlcə 2 hüceyrə, 4 hüceyrə, 8 hüceyrə və biz bununla bu embriyonun normal yəni inkişaf elədiyinin və yaxud inkişaf eləmədiyinin şahidi olur. Daha sonra bu embriyolar ən içindən yaxşıları seçilərək yenə də heç bir yəni zərərə bir kəsik aparmadan xüsusi bir deməli bunun
kateter vasitəsilə. Yəni yenə də elə düşünürlər ki, xəstələrimiz çox var. Biz bir kəsi aparıq və ya hansı bir əməliyyat sırası ilə həmin o uşaqları, embrioları uşaqlığın içinə yerləşdirir. Yenə də fürsətdən istifadə edib. Bax, belə bir yumuşaq kateter vasitəsilə embrioloq bunları deməli, xüsusi burada injektor da olur təbii ki, həmin embrioları bura, yəni onlar mikroskop altında deməli yığılır və verilir biz ginekoloqlara və biz yenə də həmin kəsiyi aparmadan uşaqlıq yolu vasitəsilə uşaqlıq boynunda həmin bu embrioları uşaqlığın içinə yeridirik. İndi mən PGD etapına gəlirəm. Yəni bu, genetik təhlil. Genetik təhlil. Deyək ki, xəstələr bizə müraciət edir ki, bizim nəsildə daha çox Down sindromu olur və yaxud da ki, Edward Patau və yaxud da ki, gemofiliya xəstəliyi, o cinsiyyətə bağlı xəstəlik vardı. Talasimiya çox Azərbaycan üçün çox belə yəni önəmli olan bir problem oldu. Bu cür insanlara həmin bu embriyolar 3 gün adətən biz saxlayırıq, sonra yerləşdirir uşaqlığın içində. Onlar ora yerləşdirmədən öncə həmin bu baxın, bax burada artıq görürsünüz ki, xüsusi iynə vasitəsilə həmin bu bilirsiniz ki, embriyonda bir neçə hüceyrə olur. Oradan heç bir zərər vermədən kiçik bir dəlik açılır zərdən və oradan bir hüceyrə yəni götürülür. Yəni bəziləri düşünür ki, oradan bir hüceyrə götürülür, deməli ona bir zərər verilmiş olurlar. Bu belə deyil. Çünki bu hüceyrə, bu embriyolar onların bir xüsusiyyətləri var. Onlar tez-tez çoxalmaq, yeniləşmə, yəni prosesi keçirdiyinə görə oradan bir hüceyrə götürülsə də belə həmin embriyonun gələcəkdə heç bir zərər verilmir. Və həmin bu deməli hüceyrə götürülərək genetik laboratoriyaya göndərilir və onun üzərində xüsusi işləmlər aparıldıqda bəlli olur ki, burada genetik xəstəliklər vardır bu həmin embriyonda ya yoxdur və onların içindən ən sağlamları seçiləri həmin mən bayaq qeyd etdiyim üsulla, yəni ki həmin bu kateter vasitəsilə uşaqlığın içinə yeridilir. Yəni ola bilər ki, məsələn 10 dənə embriyo var, 10 dənə embriyodan 3-ü xəstədir, 7-si sağlamdır. Demək ki, bu 10-unu da yoxlayanda xəstələri tapırsınız, artıq onları heç köçürmürsünüz. Yəni yəni ki, burada qoymamışdan öncə, yəni onları transfer etməmişdən öncə biz xəstə və sağlam olan embriyoları ayırırıq. Yəni bilirik. Deyək ki, 7 dənə siz dediyimsə embriyo sağlamdırsa, onu ikisini adətən biz köçürürük. Digərlərində 5-ini biz dondurub saxlayırıq. Yəni deyək ki, xəstəmiz 1 il, yəni bir evlad olduqdan sonra 1 il ya 2 il sonra bir evlad istədi. Artıq bu qədər prosedurdan keçmir. Yəni müalicə, kiçik bir anesteziya ilə o yumurtaların toplaması. Artıq biz həmin o embriyoların, artıq genetik təhlil üzərində aparılmış embriyoların çözdürürük. Yəni ki, buzun belə deyə açırıq və onları transfer edirik xüsusi kiçik bir proqram. Bu şey söyləyim, həqiqətən məsələn indi götürək ki, belə bir düşüncə ola bilər ki, bu indi götürək ki, 8 dənə hüceyrə oldu, siz bundan bir dənəsini aldınız, birdən bunun başı olmaz, qolu olmaz, ayağı olmaz, indi bu hüceyrə yəqin ki, nəyəsə olacaqdı da. Bildiyim ki, düzdür, mən bilirəm ki, belə bir problem yoxdur, amma insanların başa düşməyəsini söyləyim. Həqiqətən də yəni bu, oradan o bir dənə hüceyrəni götürmək, o embriyoya bir ziyanı var mı? Heç bir zərər vermir. Əksilik falan yaradır mı? Yox, heç bir zərər yəni vermir, çünki mən bayaqlara yenə də qeyd elədim ki, bu hüceyrə daimi yəni çoxalmağa və hər şey ola bilər. Ondan sümük də mələ gələ bilər. Və bəli, həmin hüceyrələrdən bütün insan orqanizmi yəni formalaşır və ona görə də oradan bir hüceyrə götürülməsi bir, yəni siz təsəvvür edin, sizin dərinizdən bir kiçik bir hissə götürüldü. Yəni təbii ki, onun insanın heç bir vücuduna zərər verilmir. Təsəvvür edin ki, eyni şeyi də məntiqi olaraq fikirləşmək olar ki, embrionun üzərində də aparmaq olar. Yəni bu üsul embriona heç bir zərər vermir. Bir də laboratoriya şəraiti barədə nə deyə bilərsiniz? Mərkəzi klinikada bu təhlillər necə aparılır, neçə müddətə aparılır? Biz təbii ki, bilirsiniz ki, ümumiyyətlə ekstrakorporal mayalama dünyada 30 ildən çoxdur, mövcuddur. Azərbaycanda isə 2004-cü ildə açılıb və ilk açılan mərkəzlərdən də biri mərkəzi klinikada olan süni mayalama laboratoriyasıdır. Biz Vasif doktorunu bərabər də işləmişik. Biz təbii ki, bu bir çox sikluslar deyirik. Yəni, bir çox insanlara bu müalicəni tətbiq etmişik. Amma son 2 ildə artıq biz daha da önə gedərək bu süni mayalama sırasında preimplantasyon genetik diaqnostikanı tətbiq edirik və bir çox xəstəlikləri yəni öncədən aşkarlayaraq yəni insanlarımıza, yəni o ailələrə köməkli etmiş olur. Nə kimi xəstəlikləri olub ki, artıq aşkarlamısınız? Yəni bura aiddir. Təbii ki, birinci Down sindromudur, Edward Patau-dur, Duchenne xəstəliyidir, bu sinir sistemi xəstəlikləri vardır, ağciyər xəstəlikləri vardır, əzələ xəstəlikləri
xəstəlikləri vardır, genetik xəstəlik. Yəni o xəstəliklərin sayı o qədər çoxdur ki, hər halda yəni ki 300-dən çox genetik xəstəliyi bu üsulla aşkar etmək olar. Azərbaycan üçün yenə önəmli olan talasemiyadır, bilirsiniz ki, çünki bizdə talasemiya xəstəlikləri, yəni ki qohum nigahlar olduğuna görə bir qədər yəni rast gəlinmə tezliyi vardır. Ona görə də məsələn hemofiliyada, talasemiyada bu cür xəstəlikləri də həmin bu üsulla biz önləyə bilirik. Başqa bir problem də vardır. Bəzi ailələr görürsünüz ki, qadın təbii yolla hamilə qalır. Yəni ki bir problem yoxdur onun hamilə qalmağında. Amma bu qadında düşüklər baş verir. Heç 3 ayına çatmamış. Düşüklərdir, inkişafdan qalmalardır, hətta 3 aydan sonra bətin daxili ölümlərdir. Bu problemlərin bəzən bunlar infeksiya bağlayırlar, nə bilim qan uyğunsuzluğuna bağlı, bir çox şeylərə bağlılar, amma əslində bunun əsasında bir genetik problem durur. Yəni bu həm kişi orqanizmində, həm də qadın orqanizmində qaynaqlanır. Və bu insanlara ən yenə də göstəriş süni mayalama artı, yəni üstəgəl preimplantasyon genetik diaqnostika. Burada da zərur edin. Yəni həmin o düşüklərin, inkişafdan qalmış hamiləliklərin, yəni bu qadın bilirsiniz ki, hər dəfə stresli bir hamiləlik keçirir və onun pozulması, təbii ki, bu insanların müalicə üsulu da yenə də bizim bu ekstrakorporal mayalama preimplantasyon genetik diaqnostika ilə idi. Həqiqətən çox maraqlıdır. Bu yəni gözəl bir işdir və çox faydalı bir iş olduğuna mən əminəm. Əlavə nə qədər məbləğ gətirir? Yəni çoxmu bahalı olur bu iş? Ümumiyyətlə bildiyiniz kimi bu süni mayalama bütün dünyada bir yəni bahalı bir əslində müalicə üsulu sayılır və bunun da öz səbəbləri vardır. Bilirsiniz ki, bunun üçün xüsusi laboratoriya olmalıdır. Həmin orada xüsusi inkubatorlar olmalıdır. Xüsusi mediumlar olmalıdır. Xüsusi cihazlar olmalıdır və ikinci bir tərəfdən bu sahənin dərmanları da biraz bahalıdır. Ona görə xəstələrə bir qədər bahalı başa gəlir. Preimplantasyon genetik diaqnostika deyək ki, 50% yəni onun qiymətini artırır. Çünki preimplantasyon genetik diaqnostika sırasında da yenə də artıq özəl olaraq genetik laboratoriya və bu sahədə olan, yəni çox böyük təcrübəsi olan PCR üsulu və bu sahədə bu böyük təcrübəsi olan mütəxəssislərə ehtiyacı vardır. Təbii ki, həmin o genetik laboratoriyasında aparılan işləmlərində bir istifadə olunan xüsusi cihazlar vardır, xüsusi mediumlar vardır və təbii ki, bu preimplantasyon genetik diaqnostika tətbiq edilində qiymətdə də fərq ola bilər. Məsələn, İndi bilmirəm, bu nə qədər doğrudur. Bizdə qanunlar icazə verirmi ki, məsələn, gəlsin, desin ki, mən məsələn istəyirəm ki, oğlan olsun 2 dənə, özdə göygöz olanları seçim. Elə bir ehtimal varmı? Qeyd edim ki, süni mayalamada biz ər və arvaddan hücrələr götürür. Yəni nə varsa o çıxar. Yəni nə varsa odur. O uşaqlar öz ana və atalarına oxşayacaq. Çünki yenə də burada fürsətdən istifadə edib bir şey qeyd etmək istəyirəm ki, süni mayalama deyəndə yenə hər kəs düşünür ki, bu başqa bir kişidən və yaxud da başqa bir qadından hüceyrə götürüləcək və dünyaya uşaq gətiriləcək. Bu heç də elə deyil. Yəni bu belə olsaydı, təbii ki, o zaman biz sifariş verə bilərdi ki, bir mən qarayam və kiçik boyam və uca boy, Vasif doktor kimi göy göz, yəni belə bir uşaq olsun. Amma ki, yenə qeyd edirəm, ekstrakorporal mayalanma nə deməkdir? Korpus bədən deməkdir, ekstra xaric deməkdir. Yəni sadəcə olaraq ailələrin, yəni ər və arvadın hüceyrələri götürülür və yeganə burada nədir? Mən qeyd etdiyim kimi təbii üsuldan fərqli olaraq laboratoriya şəraitində onların hüceyrələri birləşdirilir, mayalama gedir və orada əmələ gələn embriyon onların hüceyrələrində əmələ gələn embriyon xanımın uşaqlığını yerləşdirir. Buna görə də yəni valideynlərdən götürülən cəhətlər olacaq ona. Mərhəbə, biz daha əvvəl əslində bu metod barədə danışanda orada xüsusilə qadının yaş faktoru vurğulanırdı. Yəni, nə qədər erkən müraciət etsə bir o qədər şansı çoxdur. Amma bir müşahidə də var ki, gec yaşda ana olan qadınlarda uşaqlar problemli ola bilir. Yəni, müəyyən o xəstəliklər müşahidə olunur. Bax, burada bu metodun yeri varmı? Preimplantasyon genetik diaqnostik göstərişlərdən biridir.